ATV qərargahın bugünkü qonaqları ilə gündəmi müzakirə edəcəyi qonaqlarımız Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev və Mərkəzi Gömrük Hospitalının həkim laborantı Səbinə xanım İbrahimova bugün bizimlədir. Hər birinizi salamlayıram, xoş gəlmisiniz. Bəli, Səbinə xanım, söhbət elə sizinlə başlamaq istəyirik. Sonuncu anonsdan da gördük, testlərlə bağlı son zamanlar müzakirələr gündəmə gəlib. Düzgün nəticə əldə etmək istəyən insan test vermək üçün ilk olaraq nə etməlidir və nələri etməməlidir ki, nəticəsi düzgün olsun? Mən qeyd eləmək istəyərdim ki, hal-hazırda koronavirus infeksiyasının epidemiologiyası, klinikası, profilaktik tədbirləri və laborator diagnostikası dünyada həkimlər üçün və laborator mütəxəssisləri üçün çox mühüm rol oynayır. Və Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən və milli qaydalara əsasən bu infeksiyanın alqoritmi 3 hissədən ibarətdir. Yəni ki, kliniki əlamətlər, epidemioloji anamnez və laborator diagnostika. Və Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən laborator diagnostika fiziki müayinədən başlayır. Fiziki müayinədə, yəni ki, nümunələrin düzgün şəkildə yuxarı tənəffüs silikli, görünən silikli qişalarından toplanılması, tam təhlükəsiz şəkildə toplanılması, termometriya və kliniki anamnezin toplanılmasıdır. Və mən burada qeyd eləmək istəyərdim ki, fiziki müayinə Mərkəzi Gömrük Hospitalının səyyar laboratoriyasında həyata keçirilir. Burada səyyar laboratoriyada, Mərkəzi Gömrük Hospitalının səyyar laboratoriyasında bütün nümunələr tam təhlükəsiz şəkildə toplanılır. Bütün biotəhlükəsizlik qaydalara riayət etməklə nümunələr toplanılır və Mərkəzi Gömrük Hospitalının PZR laboratoriyasına təhlükəsiz şəkildə nəqil olunur. Və burada qeyd eləmək istəyərdim ki, düzgün toplanılan nümunələr və düzgün şəkildə laboratoriyaya nəqil olunan nümunələr və düzgün şəkildə test qabağı saxlanılan nümunələr bilavasitə laborator nəticələrinə çox böyük təsir göstərir. Və mən bir daha sualıma qayıtmaq istəyirəm. Çox adam test verməmişdən öncə ağız boşluğunu yaxalayır müxtəlif vasitələrlə, burun boşluğunu təmizləyir, daha sonra testə gedir. Və yaxud tütündən istifadə edənlər var, acılı qidalar qəbul edib testə gedənlər var. Bunlar nəticəyə hər hansı bir təsir göstərirmi? Təbii ki. Mən qeyd eləmək istəyərdim ki, hal-hazırda dünyada laborator diagnostika iki istiqamətdə aparılır. PZR metodu vasitəsilə, yəni ekstranskripsiyalı polimeraz zəncir vasitəsilə və seroloji və skrining testləri üsulu ilə. PZR metodu ilə aparılan analizlər, onda nümunələr nazofaringial ya da orofaringial toplanılır. Ona görə də insanlar koronavirusa gəlməmişdən əvvəl ən azı 2 saat, 2-3 saat heç bir şey yeməlidirlər və s. və ilaxır. Bu PZR testlərin verilmə müddəti də var yəqin ki. Xəstəliyin ilkin stadiyasında PZR testlər verilir. Daha sonra isə qandan və yaxud KT-yə getirilir. Bəli, qeyd elədim artıq Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən ilk növbədə ekstranskripsiyalı PZR metodu aparılmalıdır. Çünki hal-hazırda dünyada bütün DNT və RNT texnologiyalar molekulyar biologiya səviyyəsində aparılır. Yəni ki, genomun nukleotid ardıcılığının öyrənilməsi aparılır və bu da PZR metodu vasitəsilə həyata keçirilir. Bu testin həssaslığı 70-80% təşkil eləyir və əgər yenə də deyirəm, 70-80% təşkil edir. Ona görə də yanlış mənfi nəticələr də əldə edə bilərik. Ona görə yenə də Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən testlər iki istiqamətdə aparılmalıdır. Həm yaxma götürülməlidir, həm də qandan müayinə olunmalıdır, seroloji müayinələr olunmalıdır və əgər həm PZR testi, həm də anticisim M müsbət nəticə verirsə, onda xəstə 100% koronavirus xəstəliyə düçar olur. Səbinə xanım, çox vaxt insanlar ilkin stadiyanı göz ardına vururlar. Çünki ilkin olaraq xəstəliyi başlayanda orqanizmdə inkişaf etməyə bu çox yüngül keçir. İnsan ümumi halsızlıq hiss edə bilər və qızdırma o qədər də qorxunc olmur. Deyilənlərə görə 37 və 37-3 arası dəyişir. Amma davamlı qızdırma olur.
37 və 37.3-ün üstündə davamlı olaraq dayanır və çox zaman buna fikir vermirik. Bu müddəti biz itirmiş oluruq və sonra qızdırma itdikdən sonra artıq öskürəyə keçəndə, digər əks yanaşı göstəricilər əmələ gələndə insanlar bu testi eləməmişdən birbaşa kataya, yəni kompüter tomografiyasına yönəlirlər. Bu nə qədər düzgündür? Tak, deməli yoluxucu prosesinə qanuna əsasən bütün infeksiyaların deməli normal, orta və ağır formaları olur. Təbii ki, ilk simptomatika başlayanda inkubasiya dövrü 7-14 gün ərzində məsləhətlidir. PCR testi vermək. Əgər artıq mən qeyd elədim, PCR diaqnostikasının etibarlığı 70% təşkil eləyir və yanlış mənfi cavab da mümkündür və burada kliniki müayinələrin məlumatları həkimin köməyinə gəlir. Yəni ki, temperatur hardasa 90%-dan çox olur, xəstələrdə oynaq ağrısı, intoksikasiya təzahürləri olması, zəiflik, apatiya, dad hisslərin itirilməsi və s. və ilaxır və buna görə də bu klinik vəziyyətini izləmək üçün ağciyərin kompüter tomografiyası mütləq olunmalıdır. Onun da həssaslığı 95%-dir. Aydınlıq, çox təşəkkür edirəm. Bəli, Səbinə xanım, çox maraqlıdır. Test nəticələri, özünü narahat hiss edən insan test verir, cavabını pozitiv alır, müalicəsini eləyir, 14 gün, 2 həftə müalicə bitdikdən sonra yenidən test nəticəsini verməlidir. Yoxsa bu arada müəyyən qədər yoxlamalar olmalıdır? Bu test, növbəti testi nə vaxt vermək lazımdır? Yəni, əslində birinci müsbət nəticə aldıqdan sonra, yəni müalicə olunan zamanı test verilməsi məsləhətdir və sonda mütləq test verilməlidir ki, yəni mənfi nəticə artıq əldə olunsun. Yəni arada bir də mütləq test verilməlidir. Çox vaxt elə olur ki, 2 həftədən sonra şəxsən mən elə bir insanları tanıyıram, 2 həftə müddəti bitir, amma vəziyyət test verir, neqativ göstərir testi onun nəticəsini, amma özünü o qədər də yaxşı hiss etmir, əksinə bir ağırlaşma hiss eləyir. Elə xəstələrin çoxu çox vaxt reanimasiya şöbəsinə də yerləşdirilir. Bu nə ilə bağlıdır? Bu əslində çox vaxt, yəni ki, yanaşı olan digər xəstəliklərlə olan xəstəliklər olur. Onda ağırlaşma gedir. Koronavirus xəstəliklərlə bağlı. Belə. Səbinə xanım, COVID-19 ilə bağlı düzgün nəticə əldə etmək üçün test nəticələrindən necə davranmalıdır xəstələr və test verməyə gəlmək nə qədər düzgündür? Çox adam özündən şübhələnir və birbaşa dövlət tərəfindən test olunmağı gözləmir, özəl klinikalara üz tutur. Əslində bu da bir qanun pozuntusudur. Sən faktiki olaraq yolxucu və daşıyıcı ola bilərsən. Hal-hazırda dünyada may ayının statistikasına əsasən 170-dən yuxarı COVID-19-un deteksiyası üçün testlər mövcuddur və mən artıq qeyd elədim ki, bu testlər iki istiqamətdə istifadə olunur, yəni ki, həm ekstranskripsiyalı PCR metodu vasitəsilə testlər, həm də seroloji və ya skrining testlərdir və buna görə də COVID-19-un düzgün və etibarlı diaqnostikası üçün hal-hazırda Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən 3 növ laboratoriya analizi aparılmalıdır, yəni ekstranskripsiyalı PCR analizi və IgM və IgG anticisimlərinin təyini üçün aparılan seroloji müayinələr və əgər bu tədqiqatların şərhi həkim tərəfindən digər diaqnostik metodlarla kompleks tədbiqdə aparılır və onu da vurğulamaq istərdim ki, bu üç laboratoriya diaqnostikasının kombinasiyası o deməkdir ki, əgər kombinasiya nəticəsində müsbət nəticə alınırsa, bu 100%-dir. O deməkdir ki, bu 100% diaqnoz qoymağa imkan verir. Çox təşəkkür edirəm. Bəli, ATV qərargaha ayrılan vaxt burada tamamlanır. Mən bir daha qonaqlarımıza təşəkkür edirəm. Vaxt tapıb efirimizə dəvət qonaq gəldikləri üçün və onları sizə bir daha təqdim etmək istəyirəm. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyev və Mərkəzi Gömrük Hospitalının həkim laborantı Səbinə xanım İbrahimova bugün bizimlə idi. Bizdənsə bugünlük bu qədər. Sağlıq olsun. Yenə görüşərik.